Yüksək kitabların tərcüməsi aşağı səviyyədədir. Bu sahədə hansı işlər aparılır? Sinsiz ev telefonları, mobil telefonlar qədər zərərlidir. Keyfiyyətli kafelin qiyməti hansı qiymətdən başlayır? Uşaq dünyaya gəldikdən sonra analar necə qidalanmalıdırlar? Bəzən xarici ədəbiyyatı ana dilində oxusaq da, yazarın nə demək istədiyini anlamırıq. Bugün problem sadəcə bizdə ya da yazarda deyil. Anlaşılmazlığın səbəbi həm də düzgün edilməyən tərcümə və redaktədir. Bu barədə sualı tamaşaçı ünvanlayır. Bizdə kitabların tərcüməsi aşağı səviyyədədir. Bəlkə də səbəbi odur ki, ya mütəxəssis yoxdur, ya da tərcüməçilərə az pul verilir. Bu sahədə hansı işlər aparılır? Bugünkü gündə Azərbaycanda tərcümədə müəyyən problemlər var. Ona baxmayaraq, yenə deyək, hansısa bir kitabın tərcüməsini eləyirik. Orada problem yarandan sonra ikinci dəfə o kitabı biz tərcüməyə buraxırıq, birinci satışdan sonra. Görürük ki, haradasa bizim bir axsiyan yerimiz, tərcüməçinin və yaxud redaktorun bir axsiyan yeri varsa, yenidən biz onu deyək, həmin tərcüməçiyə və yaxud başqa bir tərcüməçiyə verib onu yenidən tərcümə elətdirdik. Elə kitabımız var 3 ay müddətinə, 4-5 ay müddətinə kitabı tərcümə. Elə kitabımız varsa 1 il müddətinə deyək, hansısa bir ağır kitabdır. Onun tərcüməsində müəyyən problemlər var. Birbaşa deyək, orijinaldan tərcümə olunduğu üçün. Ona görə vaxtı daha çox aparır. Ümumilikdə götürəndə belə 3 ay müddətinə, 4 ay müddətinə hansısa bir kitabımızı biz tərcümə eləyə bilirik. Qiymət aldığımız bazardan materiallarla bağlıdır yani. Sırf o qiyməti biz özümüz təyin eləyirik. Tərcüməçiyə verilən pul, korrektora, redaktora verilən pul qoyacağımız qiymətin üstündədir hamısı. Bugünkü gündə isə biz deyək, Azərbaycan bazarında 20-30%-dən aşağı kitab satırıq. Yəni. Sadəcə olaraq biz kitab işini dayandırmaq istəmirik. Yalnız bu əhalinin bir Azərbaycan bir milləti olaraq savadlanması üçün bu kitabları biz ziyanına da olsa biz bunu deyək, istehsal edirik. Bizim elə tərcümə kitablarımız var, biz ondan qazanç götürə bilmirik. Tutaq ki, 1000 dənə ilə buraxmışıqsa və onu deyək, satış qiyməti ilə, tərcüməçiyə verilən, işçiyə verilən pulla, materiala qoyulduğumuz xərclə üst-üstə düşmür. Sadəcə olaraq artıq bu yolu tutmuşuq. Hara qədər gedəcəksə bir Allah bilir bir də biz özümüz. Uşaq dünyaya gəldikdən sonra analar necə qidalanmalıdırlar? Ana olduqdan sonra əslində xanımın süd verən dönəmdə qarşılaşdığı kilo problemi də çox aktualdır. Çünki xüsusilə də əgər birinci nəvədirsə, bunu da ye, onu da ye, südün olsun, uşaq sağlam olsun deyərək bir müddət sonra xanımın kilo problemi meydana gəlir. Əslində işte ehtiyac yoxdur şirniyyatlara, aşırı yağlı yeməyə süd olsun deyə. Süd artıran qidalar var ki, onları rasionunuza salmaqla siz həm öz sağlamlığınız, həm kilo probleminizi qorumuş olarsınız, həm içində südünüz olduğu üçün uşağınıza sağlamlıq bəxş etmiş olarsınız. Amma bəzi xanımlar isə arıqlayacağım deyə süddən kəsirlər uşağı, bu da səhv edirlər. Çünki siz yalnız süd verdiyiniz üçün günə 300-500 kalori artıq yandırırsınız. Yəni, siz uşağa süd verməklə, düşünün ki, gündə belə deyək, 1 saat yürüyüş etmiş olursunuz. Yəni ona bərabərdir süd verməyə ananın əslində. Çünki kalori yandırır əslində. Sadəcə olaraq aşırı yemək qəbulu və sağlıqsız yemək burada yəni öz sözünü deyir ki, o xanım kilo problemindən baş-başa qalır. Burada da süd artıran qidalar olaraq çərəzlərdən istifadə edə bilərsiniz. Bulqur çox gözəl süd artırır, şüyüd və su. Yəni, o yağlı şorbalar, bilməm, suqşonkanı çaya qatıb içmələrdən isə ən gözəli günə 2 litr su üçün bulqur yeyin, şüyüd yeyin, çərəzlərdən istifadə edin, tez-tez az-az yeyin, həm südünüz olacaq. Yuxu çox önəmlidir süd verən xanım üçün ki, 7 saatdan az olmamalıdır gün yuxunuz. O zaman həm südünüz olacaq, həm də kilo probleminiz olmayacaq. Sinsiz ev telefonları, mobil telefonlar qədər zərərlidir. Bu cür qurğular dəfələrlə sınaqdan keçirilib. Dəfələrlə. Baxmayaraq ki, doğrudan-doğruda simsizdir və antenası var. Antenadan siqnal qəbul olunur, göndərilir. Təbii ki, burada müəyyən qədər şüalanma var. Yəni, söhbət gedir o şüalanmanın dozasından, belə demək mümkünsə. Onun, deyək ki, şüalanma əmsalından, gücündən. Yenə deyirəm, əgər bu insan sağlamlığı üçün deyək ki, zərərli olmayacaq səviyyədədirsə,
Düşünmürəm ki, bunun problemi var. Əsas həmişə ciddi problem, ciddi həyəcan təbili çalmaq lazım gəlir uşaqlarla bağlı. Yəni, əlbəttə, siz telefonla uzun müddət danışanda görürsünüz, qızır, isinir. Elə də başqa telefon. Yəni, bunlara belə ciddi yanaşmaq lazım, xüsusən uşaqlar üçün. Yenə təkrar edirəm ki, əlavə qurğular var istifadə olunan. Qulaqçıqlar var, deyək ki, əlavə kabellər var. Yəni, o aparat tam qulağa yaxınlaşdırılmadan istifadə etmək imkanlar var da. Bunlar, uşaqlar üçün bunlardan istifadə olunması daha düzgündür. Sonra bu cür qurğulardan istifadə edirik, əlbəttə saatlarla danışmaq bu yol verilməzdir, düzgün bir şey deyil. Ona görə bu tip sertifikatlaşdırılmış normal qurğulardan deyək ki, normal qaydada istifadə etdikdə, yəni saatlarla bundan deyək ki, asılıb qalmadıqda, mən düşünmürəm ki, bunun hansısa bir ciddi fəsadları ola bilər. Əlbəttə, yəni, yenə deyirəm, o antenalara malik avadanlıqların yatdığı yerdən, yatan yerdən kənarda olması daha doğru olardı, düzgün olardı. Keyfiyyətli kafelin qiyməti hansı qiymətdən başlayır? İspan kafeləri 24-25 manatdan başlayır. Yəni 24-25 manatdan yuxarı yəni rahat almaq olar İspan kafelini. Yəni İspan adı ilə satılan Çitay kafelər ki var, o ucuz olur. 24-25 manatdan əgər ucuzdursa, yəni məsləhət deyil. Əsas keyfiyyətli türk malları var, hansı ki 22 manatdan başlayır. Yəni ondan aşağı, o qiymətdən aşağı, 22 manatdan aşağı keyfiyyət zəif olur. Mən gətirirlər, kafel Türkiyədə 8 dollardır. Gətirirlər da 20 manata satırlar. Yəni onlar 22 manatdan aşağı olan türk kafelləri və ya İspan kafelləri onlar onun bənzəridir, Kitay istehsalıdır. Rusiyanı olsun, Rusiyanın demək olar, Rusiyada eyni istehsalınır, orada pis yaxşı zavod fərqi var. Yəni zavodlar var ki, pis demək, yəni biraz zəif mal çıxır. Yəni onların ölçüsündə fərq eləyir. Acizə kafeldə 1 mm fərq eləyirsə, o kafel istədiyiniz dizaynı almaq çətin olur. Bəzəli kafellərin əksəriyyəti dekor kimi satılır. Yəni bəzəyinə görə onlar kvadrat metr yox, ədədlə satılır. Yəni bu kant deyiri kafelin arasına vurulur, yəni iki rəngi ayırmaqdan ötürü. Var metrəsi, demək 13 manat var, yəni 13 manatdan yuxarı. Yəni İran istehsalı olan kafellər ki var, onlar 12 manata, 13 manata almaq olar. Amma 13 manatdan yuxarı, 15-16 manat olan dekorlar, bəzəklər, onlar rahat, yəni məsləhət ala bilərsiniz, yəni məsləhətdir. Amma 13 manatdan aşağı olan kafel bəzəklər, dekorlar, hansı ki bəzəklidir, zərridir. Yəni onlara zərinə aldanıb, zərinə ya ucuzluğuna, qiymət aşağı olduğuna aldanıb səhv eləməsinlər. Hansı heyvanları evdə saxlamağa qanunvericilik icazə vermir? Bu sualın cavabını növbəti buraxılışda biləcəksiniz.